Rusiyada oktyabrın 30-undan noyabrın 7-sinə dək qeyri-iş günü elan edilib. Oku24.com xəbər verir ki, bu barədə Rusiya Prezidenti Vladimir Putin ölkədə koronavirusla bağlı vəziyyətə dair hökumətin onlayn formatda iclasında bildirib. Putin pandemiyaya görə əmək haqqı saxlanılmaqla bir həftə qeyri-iş günü elan edilməsi təklifini dəstəkləyib. Qeyd edək ki, Rusiyada koronavirusa yolxanların sayı rekord dərəcədə artıb. Prezident İlham Əliyevin imzaladığı əhalinin sosial rifahının qurulması sahəsində əlavə tədbirlər haqqında sərəncamdan irəli gələrək sosial artımlarla bağlı növbəti 2 ay ərzində təkliflər hazırlanmalıdır. Bu artımlar əsasən əmək haqlarını, əmək pensiyalarını və sosial müavinətləri, eləcə də təqaüdləri və digər sosial ödənişləri əhatə edir. Oxu24.com xəbər verir ki, bunu reporta açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov deyib. Onun sözlərinə görə artımlar geniş miqyaslı olacaq. Təxminən 1 milyon 800 min nəfərədək vətəndaşımız bu artımdan yararlanacaq. Hazırda növbəti ilin dövlət büdcəsinin müzakirəsi gedir. Düşünürük ki, proseslər paralel aparılacaq. Gələn ildən yeni artımların şahidi olacağı. Nazir müavini xatırladıb ki, sosial artımlar 2019 və 2020-ci illərdə də olub. Bu artımlar həmin sosial islahatların məntiqi davamı olacaq. Qaxda göbələkdən bir ailənin üzvləri zəhərlənib. Mətbuat Azın Qafqazinfoya istinadla verdiyi məlumata görə, göbələkdən zəhərlənən rayonun Tasmalı kənd sakinləri özünü ekstrasens kimi təqdim edən Bayram Nurlunun qohumlarıdır. Xəstəxanaya yerləşdirilən 2012-ci il təvəllüdlü Qasımzadə İbrahim Xəlil Həbiboğlu isə Bayram Nurlunun bacısı oğludur. Əldə etdiyimiz məlumata görə, 9 yaşlı uşağın da həyatını xilas etmək mümkün olmayıb və o gecə saatlarında yerləşdirildiyi xəstəxanada dünyasını dəyişib. Məlumata görə 12 yaşlı Qasımlı xəstəxanada dünyasını dəyişib. İndi Zəngilanın yeni dövrü başlayır və şəhərin baş planı artıq hazırlanır. Bir xarici şirkət müsabiqədə qalib gəldi və hesab edirəm ki, yaxın aylarda baş plan təqdim ediləcək. Yeni Avaz.com reporta istinadla xəbər verir ki, bu barədə Prezident İlham Əliyev Zəngilan rayon ictimaiyyətinin nümayəndələri ilə görüşündə bildirib. Dövlətimizin başçısı deyib ki, bu təbii gözəlliyi nəzərə alaraq müasir, çox gözəl bir şəhər qurulacaq. Azad edilmiş torpaqlarda birinci ağıllı kənd layihəsi məhz Zəngilan rayonunda həyata keçirilir. Artıq bəzi binalar hazırdır və çalışacaq ki, gələn ilin əvvəli, bəlkə də bu ilin sonu Zəngilanlıları Zəngilana köçürməyə başlayaq. Prezident İlham Əliyevin imzaladığı əhalinin sosial rifahının qurulması sahəsində əlavə tədbirlər haqqında sərəncamdan irəli gələrək sosial artımlarla bağlı növbəti 2 ay ərzində təkliflər hazırlanmalıdır. Bu artımlar əsasən əmək haqlarını, əmək pensiyalarını və sosial müavinətləri, eləcə də təqaüdləri və digər sosial ödənişləri əhatə edir. Oxu24.com xəbər verir ki, bunu reporta açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov deyib. Onun sözlərinə görə artımlar geniş miqyaslı olacaq. Təxminən 1 milyon 800 min nəfərədək vətəndaşımız bu artımdan yararlanacaq. Hazırda növbəti ilin dövlət büdcəsinin müzakirəsi gedir. Düşünürük ki, proseslər paralel aparılacaq. Gələn ildən yeni artımların şahidi olacaq. Nazir müavini xatırladıb ki, sosial artımlar 2019 və 2020-ci illərdə də olub. Bu artımlar həmin sosial islahatların məntiqi davamı olacaq. Tərtər rayonunun Talış kəndinin və Suqovşan qəsəbəsinin yenidən qurulması ilə bağlı layihələr üzərində iş gedir. Tutnik Azərbaycan xəbər verir ki, bunu Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov deyib. Oktyabrın 3-də Prezident İlham Əliyevin Tərtər rayonunun Talış kəndinə və Suqovşan qəsəbəsinə səfərini xatırladan Müstəqim Məmmədov bildirib. Dövlətimizin başçısı səfər zamanı Talış və Suqovşanda Azərbaycan bayrağını ucaltdı. Yaxın müddətdə Talış və Suqovşana 500-ə yaxın azərbaycanlı ailəsinin köçürülməsi planlaşdırılır. Müharibə artıq tarixdə qaldı, Dağlıq Qarabağ münaqişəsi də tarixdə qaldı, biz gələcəyə baxmalıyıq.
Bugün biz gələcəyi öz əllərimizlə yaradırıq. Yeniyavaz.com AP istinadla xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev Füzuli rayon ictimaiyyətinin nümayəndələri ilə görüşündə söyləyib. Növbəti dövr üçün nəzərdə tutulmuş hədəflərində təmin ediləcəyinə əmin olduğunu vurğulayan dövlətimizin başçısı deyib. Biz bu hədəflərə çatacağıq, ölkəmizi gücləndirəcəyik, ordumuzu yenə də gücləndirəcəyik və Azərbaycan xalqının təhlükəsiz həyatını təmin edəcəyik. Əlbəttə ki, 30 il ərzində əziyyət içində, o cümlədən mənəvi əzab içində yaşamış köçkünləri maksimum qısa müddət ərzində öz doğma torpaqlarına qaytaracaq. Bugün Prezident İlham Əliyevin imzaladığı 16 oktyabr 2021-ci il tarixli əhalinin sosial rifahının qorunması sahəsində əlavə tədbirlər haqqında sərəncam əhalinin xüsusilə həssas qruplardan olan vətəndaşların sosial rifahının qorunmasını təmin edir. Nazirlər Kabinetindən Yeni Avazkama verilən məlumata görə sərəncamda Nazirlər Kabinetinin əmək haqlarının, pensiya və sosial müavinətlərin təqaüdləri və digər sosial ödənişlərin məbləğlərinin artırılması ilə bağlı 2022-ci ilin dövlət büdcəsi layihəsində müvafiq tədbirlərin əks etdirilməsi üçün təkliflər hazırlanması və dövlət başçısına təqdim edilməsi haqda tapşırıq verilib. Hökumət həmin təkliflərin hazırlanmasına artıq başlayıb. Son dəqiqə işığın qiyməti qalxdı. Tarif Qiymət Şurasının bugün keçirilmiş növbəti iclasında qurumun elektrik enerjisinin ölkə daxili tariflərinin tənzimlənməsi barədə qərarına dəyişikliyi olunub. Bundan sonra elektrik enerjisinin 1 kilovat saatinin aşağı qiyməti 1 qəpik, yuxarı isə 2 qəpik bahalaşıb. Bugün Prezident İlham Əliyevin imzaladığı 16 oktyabr 2021-ci il tarixli əhalinin sosial rifahının qorunması sahəsində əlavə tədbirlər haqqında sərəncam əhalinin xüsusilə həssas qruplardan olan vətəndaşların sosial rifahının qorunmasını təmin edir. Nazirlər Kabinetindən Yeni Avazkama verilən məlumata görə sərəncamda Nazirlər Kabinetinin əmək haqlarının, pensiya və sosial müavinətlərin təqaüdləri və digər sosial ödənişlərin məbləğlərinin artırılması ilə bağlı 2022-ci ilin dövlət büdcəsi layihəsində müvafiq tədbirlərin əks etdirilməsi üçün təkliflər hazırlanması və dövlət başçısına təqdim edilməsi haqda tapşırıq verilib. Hökumət həmin təkliflərin hazırlanmasına artıq başlayıb. Əmək haqları, pensiya və müavinətlərin artırılmasının gələn ilin dövlət büdcəsində əks etdirilməsi üçün işlərə başlanılıb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Maliyyə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan Respublikası Maliyyə Nazirliyi tərəfindən aidiyyəti dövlət qurumları ilə əlaqələndirilmiş şəkildə Azərbaycan Prezidenti cənab İlham Əliyevin imzaladığı 16 oktyabr 2021-ci il tarixli əhalinin sosial rifahının qorunması sahəsində əlavə tədbirlər haqqında sərəncamından irəli gələn tapşırıqların 2022-ci ilin dövlət büdcəsi layihəsində əks etdirilməsi üçün müvafiq təkliflərin hazırlanması üzrə işlərə artıq başlanılıb. Bununla əlaqədar 2022-ci ilin dövlət büdcəsinin gəlir və xərclərinə baxılır. Əmək haqlarının, əmək pensiyalarının və sosial müavinətlərin, təqaüdlərin və digər sosial ödənişlərin məbləğlərinin artırılmasının maliyyə təminatının yaradılması ilə bağlı məsələlər nəzərdən keçirilir. Məlumata əsasən dövlət büdcəsi layihəsinə müvafiq düzəlişlərin edilməsi ilə bağlı təkliflər ən qısa müddətdə Nazirlər Kabinetinə təqdim olunacaq.